Deməli, Automatic Procedures Bread. Bread haqqında burada bir dənə konfigurasiya var. Bread əlavə olunanda onun üçün avtomatik menyular yaradılsın yoxsa yox. Burada true qoyulub, avtomatik menyu yaradılır. Və ilk dəfə yaradılanda admin panel üçün yaradılır. Ona görə admin qeyd olunub. Ola bilər ki, siz hər hansı bir bread funksiyasını admin panel üçün yox, istifadəçi üçün və ya başqa bir menecer üçün, başqa bir rol üçün əlavə edirsiniz. O zaman susmaya görə burada admin qeyd olunub. Siz istəsəz dəyişə bilərsiniz. Burada qoya bilərsiniz başqa bir ad və ona uyğun permissionlar, yəni icazələr yaradılsın yoxsa yox, əlavə olunacaq. Əgər burada true durursa, standart olaraq, yəni ilkin icazə, yəni susmaya görə rolu admin olacaq. Çünki biz burada admin qeyd edirik. Yəni admin üçün yaradılacaq həmin menyular. Admin rolunda daxil olan istifadəçi həmin menyuları görəcək. Növbəti UI Generic Config. Burada primary color var. Məsəl üçün 22A7F0 yazılıb. Bu göy rəngdir. Biz burada onu görə bilərik. Göy rəngdir. Məsəl üçün həm bildiyim 3 var. Boz rəng olmalıdır. Yəni bir də onu yeniləyim. Tünd boz rəngdir burada indi hal-hazırda. Bunu buradan dəyişə bilərik. Primary color rəngini konfigurasiyadan dəyişmək olar. Voyager.php-də primary colordan dəyişmək olar. Show dev tips. Development tip. How to use. Bu nədir? Bu true qoyulduğuna görə biz menyuda tools hissəsində, misal üçün menu builder-a daxil olduqda biz görürük how to use. Bizə kömək edir ki, bunu necə istifadə edirlər. Məsələn, biz burada admin yaratmışıq, yenisini yarada bilərik, adını istədiyimiz kimi qoya bilərik və orada name əvəzinə admin yazılmalıdır ki, kodun daxilində bu istifadə olunsun. Tutaq ki, indi bu menyunu yaratmaq üçün, bu menyunu bura çıxartmaq üçün həmin kodda menyu və bura admin yazıblar. Ona görə biz bu menyunu indi burada görə bilirik. Bu cür quraşdırılır. Bu haqda bizim ayrıca bir videomuz var kanalımızda, IT Qaqaş kanalında YouTube-da. Onu da izləyə bilərsiniz. Playlistdə deməli Laravel üstəgəl Voyager siyahısında tapa bilərsiniz. Növbəti konfigurasiya isə additional CSS file, additional JS file. Biz əlavə CSS faylı edə bilərik. Yəni stillərdə nəyisə dəyişmək üçün və ya JavaScript kodları dəyişmək üçün əlavə öz istədiyimizi qeyd edə bilərik bura. Google Maps xəritə ilə işlədiyimiz proyekt üçün daha yaxşı olar, yəni rahat istifadə etmək üçün. Onun üçün bu ayarlar burada qurulub. Gördüyünüz kimi env fayldan ayarlaya bilərsiniz və əgər env faylda yoxdursa, burada hansı məlumatları qeyd etsək, onlar istifadə olunacaq. Növbəti Active Compass when environment is not local. Activate Compass. Kompası aktiv eləməyə, kompas, görək burada nə idi? Burada belə bir kompas deyilən bir şey var. Voyager-dan, yəni buradan müəyyən əmrləri biz istifadə edə bilərik. Artizan əmrlərini əgər ehtiyac olsa buradan istifadə edə bilərik. Yəqin ki, bu localda yox, productionda olduğu halda false qoyulub və biz indi bu kompası görə bilirik. Amma biz bunu serverə yükləyəndə, production edəndə, o zaman biz bunu görməyəcəyik. Activate false qoyulub. Və sonuncu media konfigurasiyasıdır. Burada da ki, bizə icazə verilən şəkillərin formatı JPEG, şəkil olsa JPEG, PNG, GIF, BMP faylı icazə verilir və video olsa MP4 faylını yükləməyə icazə verilir. Buradan silib və ya əlavə edə bilərik formatlar, misal üçün PDF, fayl olaraq PDF və s. əlavə etmək olar ki, bizim sistemə bu formatdan kənar fayllar yüklənsə, onlar yüklənməsin. Aşağıda da müxtəlif digər
konfiqurasiyalar var. Əgər istəsəz, bunlar haqqında da ətraflı danışmaq mütləq şərh bölməsində qeyd edin. Düşünürəm, Voyager-ın konfiqurasiyaları haqqında bu qədər. Nəsə sualınız yaransa, mütləq şərh bölməsində qeyd edin. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun, gələn görüşlərə.